Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam dəyərli izləyicilərimiz. Daha bir mövzu haqqında sizlə danışmaq istəyirəm. Bugün hemospermiya, hansı ki spermada qanın görülməsi və bunun mövzu kimi adiləşməsi və insanlarımızın buna primitiv baxması ki, bir dəfə elə bir şey oldu, ondan sonra belə bir şey görünmür və bunun hansı xəstəliklərdən xəbər verdiyi və nə dərəcədə ciddi olmasını sizinlə bölüşmək istəyirəm. Birinci, əgər spermada hemospermiya dediyimiz bir dəfə əgər qan görülübsə, mütləq şəkildə ən primitiv yolu ultrasəs müayinəsi qızıl qaydadır. Toxum kisəcikləri, prostat vəzi, xayalıq ultrasəs olunmalıdır. Əgər bu heç bir dəyişiklik yoxdursa, bu da kapilyar zədələnməsi və yaxud vezikulit dediyimiz toxum kisəciklərinin iltihabı xəstəlikləri fonunda bu meydana çıxa bilər və mütləq şəkildə burada spermdə leykosit sayının görülməsi bizə antibiotik müalicəmizin iltihab əleyhinə müalicə başlamağımıza əsas verir və iltihabi prosesi götürüldükdən sonra bu məsələ həllini tapır. Amma digər bir məsələ, əgər mütəmadi olaraq spermdə qan görülürsə, burada üzü daha ciddi müayinələr aparılmalıdır və burada ultrasəs müayinəsi fərqli olaraq digər alfa fitoprotein, foreon gonadotropin HG dediyimiz xaya onkomarkerləri mütləq şəkildə yoxlanmalıdır. Yəni burada xaya xərçəngindən xəbər verə bilər və digər bir məsələ prostat vəzinin xərçəngindən xəbər verə bilər. Yəni bu daha orta yaşlara aid olan bir məsələdir. Amma ciddi şəkildə 50-65 yaş arası pasientlərdə mütəmadi olaraq ekuliyatın, yəni spermin rəngi dəyişibsə, kərpici qırmızı rəngdə gəlirsə, duru qan belə olmasa, bu pasientlər mütləq şəkildə onkomarkerlər verməlidir. Söhbət prostat spesifik antigenindən gedir, xaya xərçənginin onkomarkerlərindən gedir və çanaq boşluğu maqnit rezonans müayinəsi aparırıq ki, diaqnozu dəqiqləşdirək. Və bu diaqnozla, əfsuslar olsun ki, mövzu kimi bunu qoymağımızda səbəb, praktik olaraq danışacağım, bəs qədər pasientlər var ki, hansı ki, illərdir bunlarda bu problem davam eləyir və araşdırmadan və bu həyatlarını davam eləyirlər. Bir qədər kimdənsə məsləhət alıb qan kəsici dərman preparatlarından və iltihab əleyhinə preparatlardan istifadə edirlər. Müəyyən müddət durulaşma baş verir. Sonra əgər bu mütəmadi olaraq bu baş verirsə, mütləq şəkildə dediyim müayinələr aparılmalıdır ki, gələcəkdə əgər bu bir siqnaldır, bu bir xəbərdarlıqdır. Əgər ilk vaxtlarda əgər belə bir hal baş verirsə, mütləq şəkildə, məsələn, xaya xərcəngi ilə ömrünün axırına kimi normal yaşayan insanlar var. Heç bir problemsiz, onların ölüm səbəbi tamam normal insanlar kimi ömrünün yaşlı, ağıl yaşa kimi gəlib çata bilərlər ki, xaya xərcəngi ilə ölüm faktı olmayacaq. Səbəb, məqsəd vaxtında əgər düzgün diaqnoz qoyulacaqsa, əgər varsa, götürüləcəksə, məsələn, bir orxektomiya əməliyyatı icra eləyirik, bir xaya götürülür tutaq ki, və ondan sonra da insanlar normal şəkildə həyatlarını davam edirlər. Amma gecikmiş formada olduqda artıq çanaq boşluğuna və digər orqanlara əgər yayılıbsa, metastaz veribsə, əfsus olsun ki, bu xırda saydığımız problem gələcəkdə bizi daha böyük problemlə üz-üzə qoyur və bu insanlar əfsus olsun ki, yaşama qabiliyyətini itirirlər. Yəni, bunlar həyatdan köçürlər. Və bunlar olmasın deyə həmişə söylüyürəm, hər bir mövzuda, hər bir verilişdə sizə səslənirəm, söylüyürəm ki, düzgün diaqnoz müalicənin 70% deməkdir. Vaxtında, əgər bu problemlə üzləşmişsə, belə bir problem yaşayırsınızsa, sadəcə olaraq bizim kimi ölkəmizdə bəs qədər androloqlarımız, uroloqlarımız var ki, mütləq şəkildə müraciət edin. Yəni, özünüzə hər hansı bir internet məlumatından istifadə etməklə qoy, bunu eləyim, gözləyim, necə olacaq. Bunlar ciddi xəstəliklər sayılır və bunlara da ciddi yanaşmağınızı sizə məsləhət və xahiş edirik. Ona görə də əgər hemospermiya, spermada qanın olması ilə üzləşmisinizsə, ultrasəs müayinəsi mütləq şəkildə lazımdır və bir də onkomarkerlər, xaya onkomarkeri və bir də prostat onkomarkeri mütləq şəkildə yoxlanılmalıdır. Bir daha hər birinizə təşəkkür edirik və kanala abunə olmağı sizə məsləhət bilirik.